Hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Mərtəbə, blok məsələləri. Bu hərfi ilə yazdıqlarım bloku göstərir. M hərfi ilə yazdıqlarım mərtəbəni. Bu içəridə yazdıqlarım 1 2 3 4 isə mənzillərin sayını göstərir. Məsələn biz hər hansı kimdən sizə mənzilin soruşanda tutaq ki, Əli harda qalır soruşanda biz ona nə deyirik? Məsələn bizə desin ki, Əli 1-ci blok, 5-ci mərtəbə. Baxırıq 5-ci mərtəbədə. 3-cü mənzildə qalır. Bu 1 2 3 4-cü. Deməli Əli 1-ci blok, bloka baxır. Bu qırmızı ilə göstərdiyim blokun göstərir. 1-ci blok 5-ci mərtəbə 3-cü mənzildə. Daha ki bizə deyir ki, məsəl üçün Arzu 3-cü blok 1-ci mərtəbədə qalır. 3-cü blok 1-ci mərtəbə 3-cü mənzildə qalır. Bu necə necə baxacaq? Bu 3-cü blok, 3-cü bloka baxır. Gəldi biz binanın qarşısını deyir. Gəldi gördü ki, bu 3-cü blok, çünki bu 1-ci, 2-ci, 3-cü. 3-cü blok, 1-ci mərtəbə, deməli buna baxacağıq, 1-ci mərtəbəyəm. 1-ci mərtəbə 3-cü mənzildə qalır. 1, 2, 3. 3-cü mənzildə burda. Deməli arzu 3-cü blok, 1-ci mərtəbə 3-cü mənzildə qərar. Bu qaydadır. Blokların sayı, yəni bir blokda neçə mənzil var, onu tapmaq üçün blok bərabərdir mənzillərin sayı vurulsun. Mərtəbəni sayına. Bir blokda neçə mənzil var? Onu tapmaq üçün mənzillərin sayını, yəni bir mərtəbədə olan mənzillərin sayını ümumi vurulub bütün mərtəbənin sayına. İndi bizə deyir 15 mərtəbəli binanın hər mərtəbəsində 4 mənzili var. İndi bir blokunda neçə mənzili var? Onda blok Bir blokda neçə mənzili var? On tapmaq üçün 15-i vuraq 4-ə. Çünki 4 mənzili var, 15 mərtəbədir. Bu da deyir 60. Deməli bir blokda 60 mənzil var. Bir blokda 60 mənzil oldu. İndi bizə deyir 127-ci mənzil A variantında hansı bloka düşür, B variantına isə hansı mərtəbəyə düşür? Biz ümumi tapdığımız belədir. 60 mənzil bir blokda olan mənzillərin sayıdır. Bəs 127 mənzil 127-ci mənzil hansı bloka düşəcək? 127-ni, indi məsələn bu məsələdə 127 verib. Başqa məsələdə başqa rəqəmlər də verir, təbii ki. Həmin o 127-ni bölürük bir blokdakı mənzillərin sayına. Bir blokda da tapdıq nə qədir? Bir blokda 60 mənzil. Bölürük 60-ı. O da bərabər 2 düşür, qalıq 7 qalır. Bu nə demək? Yəni 2 dənə blokum dolub, birinci blokum da doldu, ikinci blokum da doldu. Qalığım 7 qaldı axı. 2 blok dolandan sonra 3-cü bloka keç. Əgər qalıq qalıbsa, qalıq qalıbsa, aldığınız tam cavabın üstünə bloku tapmaq üçün. Qalıq qalıbsa, aldığınız tam cavabın üstünə. Tam cavab necə almışı 2. Qalığın neçə qalmasından aslı olmayaraq üstünə bir əlavə eləyir. Bərabər də 3. Üç. Yəni 3-cü bloka düşüb. Nəyə görə? 2 dənə 60 60 tutursa 1-ci blokum doldu, 60-ı getdi. 2-ci blokum doldu, 60 getdi. Nə qədə elədi? 60 60 120. 7 dənə mənim nəyim qalıbdı? 7 nədə mənzilim qalıb, baxır. Onda məcbur neyə? Mən keçirtməliyəm 3-cü bloka. 3-cü bloka keçirtmək üçün də nə edəcəm? 2 ikinci iki blokun üstünə, yəni 2 tam düşdüyün cavabın üstünə də bir gəlməliyəm, çünki 3-cü bloka düşməlidir bu. Deməli qalıq qalanda nə edirik? Qalığın neçə qalmasından asılı olmayaraq blokların sayını soruşanda bölürük ümmi hansı mənzili soruşur bizdə bir blokdakı mənzillərin sayına aldığımız tam cavabın üstünə. Əgər tam cavab almışıqsa, məsələn burada qalıq qalmıyapsız. Tutaq ki, bu da 7 yoxdur. Cavab elə 2 düşübsə, bu 120 olsa, 120 bölünsün 60. 2 düşübsə, cavab elə ikinci blok deməkdir. Yox, əgər qalıq qalıbsa, Qalığım neçə qalmasından aslı olmalı üstünə 1 gəlir 3. Üç. Deməli 3-cü bloka düşür. Bu olsun hansı variant? Bu A variantı idi. B variantında isə bizə deyir. Hansı mərtəbəyə düşür? Hansı mərtəbəyə soruşduğuna görə. Bizdə ümumi e, qalığım neçə qalmışdı? 7. Düzdür? 7 dənə də de mənzilim keçmişdi. 3-cü bloka Həmin aldığım ər də yəni yenə dediyim kimi qalıq olmasa birinci qalığı fikirləyək. Qalıq olmasa, deməli ən sonuncu mərtəbəyə düşüb, 15-ci mərtəbəyə. Ən sonuncu. Məsələn burada 120 olsaydı, biz 20-ni 60-a bölsəydik, 2 rəss edim. Qalığım qalmasa idi, ən sonuncu mərtəbəyə. Neçə mərtəbədir? 15-ci mərtəbə. Deməli 15-ci mərtəbəyə çatırdı ən son. Yox, əgər qalığım qalıbsa, burada qalığım necə qalmışdı? 7. Qalığım qalıbsa, həmin o qalığı, 7-ni bölürəm. Hər mərtəbədə neçə mənzil varsa onun sayına bölürəm 4-ə. Nə çıxır? 7-ni 4-ə böləndə 1 düşür. düşür. Qalğığım nəçə qalır? 3. Yəni 1 dənə mərtəbəm doldu. Tutaq ki, bu rəylədim birinci mərtəbəm doldu. Birinci mərtəbəm doldu. Qalğığım 3 qalıbsa 3 dənə də mənzili mən nə edə biləyəm? 2-ci mərtəbəyə çıxartmalıyam. 2-ci mərtəbəyə çıxartmalıyam. O da bərabərdir. Qalığın yenə də neçə qalması asüz olmuyor. Əgər qalıq qalıbsa aldığım tam cavımın üstünə tam cavı neçə almışdım 1 aldığım tam cavımın üstünə 1 əlavə edirəm düşür 2 deməli belə 127-ci mənzil hansı bloka düşür deyəndə 127-ni bölürük 1 blokda olan mənzillərin sayı 60-a 2 düşür qalıq qaldığına görə qalığın neçə qalmasından azı olmuyor üstünə 1 əlavə eləyidük düşür 3 üç. deməli 3-cü bloka düşür 127-ci mənzil hansı mərtəbəyə düşür deyəndə aldığım qalığı da bölürəm 4-ə 7 almışdım axı qalığı yettiğini böldüm 4-ə. düşdü 1, qalığım qaldı 3. Deməli 1-in mərtəbəm, birinci mərtəbəm doldu. Keçdim ikinci mərtəbəmə də 3 də nəzil dördürdüyümə görə. Qalığım da neçə qalama ilə aslı olmuyor. Üstünə də bir geldim, düşür ikinci mərtəbəyə. Keçək növbətə ikinci sualına. İkinci sualda bizə deyir 13 mərtəbəli binanın hər mərtəbəsində 6 mənzil var. Deməli bir blokda neçə mənzil var? Tapmaq üçün necə tapırdıq? blok bərabərdir. Mənzil vurursun mərtəbənin sayı ilə. Neçə mənzili var? 6 Altı dənə. 6-nı vuracağam. Neçə mərtəbələdi? 13. Vuracağam 13-ə. 6-nı 13-ə vuranda nəçə eləyir? 78. 78 bir blokda 78 nə var? Mənzil. Bir blokda 78 mənzil var. Deyir 84-cü mənzil hansı mərtəbəyə düşür? Hansı bloka düşür? biz blokların sayını tapmaq üçün nə edirdik? Həmin bu göstərilən mənzilin sayını 84 dediyinə görə 84-ü bölürdüm bir blokda olan mənzillərin sayına. Bir blokda neçə mənzil tapdım? 78 dənə. Bölürdüm 78-ə. 84-ü 78-ə böləndə neçə düşəcək? 1 düşəcək. Qalığını tapmaq üçün də 84-dən çıxacağam 78-i. Qalıq də eləyəcək neçə? 6. Deməli, bir düstur qalıq qaldı aldı. Qalığım qaldığına görə nəyinirəm? Deməli bir dənə blok tam dolubdu. Birinci, bir dənə blokum dolubdu. 84 dənə mənzildir. Bir blokun da 78 dənə mənzili yerləşir axı. Bir blokum dolubdu. 6 dənə mənzim qalıbdı. Bu 6 dənə mənzili də birinci blokun üstünə yerləşdirə bilmərəm axı da bir blok doldu. Keçməliyəm hansı? İkinci mənzil. İkinci artıq bloka. Qalıq qaldığına görə dediyim kimi qalığın heç bir mahiyyəti yoxdur. Yəni qalığı neçə qalırsa qalsın fərqi yoxdur. Həmin o aldığım tam cavabın üstünə tam cavabını çalışdım 1. Bir. 1-in üstünə əlavə 1 də gəlirəm, düşürük ki. Deməli hansı bloka düşdü? İkinci bu yolo K. İndi mənə deyir. Hansı mərtəbəyə düşür? Bu bloka tə olan cavabını tapdığı üçün neçənciyə? 2-ci blok. Hansı mərtəbəyə düşür? Və ya hətta sualda bunu verməsə, hansı mərtəbəyə düşməsi üçün birinci bloku tapırsınız, bölürsüz, sonra mərtəbəyə keçirsiz. Hansı mərtəbəyə düşür deyəndə Aldığım bu qalığı, qalığı neçə almışam? 6. Aldığım bu qalığı 6-nı bölürəm. Mənzillərini sayına. Neçə nə mənzil var? Yəni 1-ci mərtəbəsində neçə mənzil var? 6 dənə 6-nı 6-ya böləndə neçə düşür? 1. Qalığım qalmadı. Qalığım qalmadisa deməli cavab neçə almışamsa həmin mərtəbəyə düşür. Cavab neçə almışam? 1. Deməli hansı mərtəbəyə düşəcək? 1-ci mərtəbə. Yox, əgər qalığım qalsaydı bəs nə edirdim? Qalığım qalsaydı. Qalıq neçə qalma mənasız olmurlar. Fərqi yoxdur. Birin üstünə də əlavə bir gələcəkdim, ikinci mərtəbəyə düşəcəkdi. Demək, 13 mərtəbəli binanın 84-cü mənzili ikinci bloka düşür, birinci mərtəbəyə. Bir dənə blok tamd olur, 6 dənə mənzilimdə 6 sində də olur. Necə bu bu şəkildə tamaşa düşəcək. Bu iki dənə bloka düşdüyünə görə 2 nə blok oldu? Bu çıdan blokumdur. Bir binamdı ümumiyyətlə. Belə təsərrüf eləyirik. 78 də nə mənzil, 84 də nə mənzildir daha doğrusu, düzdür? Bizdə bir blokda 78, 78 də mənzil. Bu 78 dənəsə bura doldu. 84-dən də 78-ini çıxdım, 6 dənəsi qaldı axı. 6 dənəsini də nə edirəm? Keçməliyəm ikinci bloka. Deməli bir blokum doldu, artıq mən ikinci blokdayam. Düzdür? İkinci bloka keçdim. Onğərə üstünə bir əlavə edirik. Qalığım neçə qalmışdı? 6 nə mənzil. Altı nə mənzilə mən necə mərtəbəyə yerləşdirə bilərəm? Hər mərtəbəsində də 6 mənzil var axı. 1 2 3 4 5 6. İndi altısını da yerləşdirdim birinci mənzilə. 7 dənə olsaydı artıq keçməli idi neçiyə? 2-ci mənzilə. 13 dənə olsaydı 13 altıya böləcəydim. 2 düşəcəydi qalıq 1 qaldığına görə. Yəni ikisi tam dolacaqdı, keçəcəydi 3-cü mərtəbəyə. Yəqin ki, tam başa düşdünüz. Siz də əlavə sual bu sualda rəy bölməsində cavab verə bilərsiniz. Sual belədir. Beş mərtəbəli evin hər mərtəbəsində beş mənzil var. 63-cü mənzil hansı mərtəbəyə düşür? B bəndi hansı bloka düşür? Umarım ki bir faydası oldu. Hələ ki, hələlik.